Sosial şəbəkə platformalarında Göyçay şəhərində qadının ictimai yerlərdə çılpaq vəziyyətdə gəzməsinə dair görüntülər yayılıb. RTV Qafqaz İnfoya istinadən xəbər verir ki, havanın soyuq olmasına baxmayaraq küçədə geyimsiz hərəkət edən şəxs insanlarda narahatlıq yaradıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan bildirilib ki, həmin qadının şəhər sakini qeydiyyatda olan ruhi əsəb xəstəsi olduğu müəyyən olunub. Onun bu formada hərəkəti ərazidə xidmət aparan polis əməkdaşları tərəfindən dayandırılıb və adiyyatı üzrə təhvil verilib. Məlumat da belə qeyd olunur. Xatırladaq ki, saxlanılan şəxs artıq ixtisaslaşmış xəstəxanaya yerləşdirilib.